Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeşilçamın bir çox filmlərində rol alan aktyor Kadir Kök vəfat edib. Axşam Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, 83 yaşlı aktyorun ölüm xəbərini həmkarı Cüneyt Arkin verib. O, paylaşımında içimdən bir parça qopdu. Yaxşı dost, vəfalı əməkçi Kadir Kökün vəfat xəbərini öyrəndim. Ailəsinə, yaxınlarına və sevənlərinə baş sağlığı diləyirəm sözlərini yazıb, Allah rəhmət eləsin, amin.